əziz izləyicilər, bugün sizi Xırdalan'da Aytaç restoranı yanında 5 mərtəbə binanın ikinci mərtəbəsində qanuni iki otaqlı mənzillə tanış edirik. Mənzilimiz təmirlidir, göstəririk, qonaq otağını göstərdik sizə. Tam təmirlidir. Eyvanıdır, kombi sistemi çəkilib. Belə göstəririk sizə. Qonaq otağıdır. Keçirik yataq otağına. Bu da yataq otağıdır. Qanuni iki otaqdan ibarətdir. Kupçası var. Kombi sistemi çəkilib. Keçirik dəhlizinə. Bu dəhlizli istipoldur, mətbəxə kimi. Sanitar qovşağıdır, ayrı-ayrılıqdadır. Baxın. Uşaqlar da qurulub. Bu da mətbəxidir. Kollektor sistemini gördünüz, istipoldur və mətbəxidir. Yerləşdiyi yer Aytaç restoranın yanında, Xırdalıda mərkəzdə, düz Aslanov dayanacağın yanında. 5 mərtəbə binanın ikinci mərtəbəsi kupçalı, qanuni iki otaqlı mənzil. Sizin də əmlakınız varsa satışda buyurun bizə müraciət edin. Kanalımıza vaxtınızı görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiyməti aşağıda qeyd olunacaq.